Bu gün difuziya dərsində maddədən bir-birinə qarışmasını, difuziya etməsini əyani olaraq göstərərik. Təcrübəni aparmaq üçün naftal spirtindən və fenolftaleyindən istifadə edirik. Hər ikisini pambığı naftal spirtlə və fenolftaleyinə birləşdirib, batırıb, sonra onları birləşdiririk. Və bir-birindən necə difuziya etdiyini əyani olaraq göstərəcək. İkinci təcrübəmizdə isə xlor turşusu və naftal spirtini bir-birinə toxundururuq. bir-birinə difuziyasını bəyan olaraq görürük. Florid turusu və naftal spirtidir. Ay nə oldu uşaqlar? Görürsünüz birinci naftal spirti ilə fenol xaleyini toxundurduqda rəng dəyişməni sizdəsə aşağı atır spirti ilə xlor durusunu bir-birinə toxundurduqda tüstünün əmələ gəldiyini müşahidə edir. Difuziya